Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində faizsiz daxili kreditlə 3 otaq kürsülü əla bir həyət evi çəkib təqdim edirəm. Deməli evimiz yerləşir 596 nömrəli avtobusun sonuncu dayanacağına çatmamış. 596 nömrəli avtobusa çox yaxın bir məsafədə. Kürsülü 3 otaqlı tam təmirli tək şəxsiyyət vəsiqəsi ilə faizsiz daxili kreditlə satılır. Deməli evimiz balaca bir xudmani həyəti var. Burada kombi aparatı var. Evin pəncərələrinin reşetkası vurulubdur. 5-6 daş kürsülüdür, hündür bir yerdə yerləşir. Nəmişlik onsuz da yoxdur. Deməli, kredit şərti nədir? Faizsiz daxili kreditlə satılır. Evin ümumi satış qiyməti 55 min manatdır. Tam qiymət 55 min manatdır. 55 min manatın 33 min manatını bəri başdan ödəyirsən, yerdə qalan 22 min manatı ayda 700 manat ödəməklə. Aylıq ödəniş 700 manatdır. Evin ümumi qiyməti 55 min manatdır. 33 mini ödəyirsən, yerdə qalanı 22 min manatı ayda 700 manat ödəməklə. Mənzilimizin iri bir qonaq otağıdır və burada yataq otağı yerləşir. Bu əşyalar çıxarılır. Tam təmirli 3 otaqlı bir evdir. Burada qəşəng iri bir mətbəx. Burada proyekt dəyişikliyi olub. Mətbəxlə yataq otağının arası açılıb studiya tipli istifadə olunurmuş. Amma bunun əlavə yataq otağı kimi də ayrıca qapısı var. Buranı siz zövqünüzə uyğun bağlaya da bilərsiniz. Bu şəkildə 3 otaqlı bir evdir. Kürsülüdür, 3 otaqlı, faizsiz daxili kreditlə satılır. Hə, sanitar qovşağımız da var. Tək şəxsiyyət vəsiqəsi ilə evin sənədi bələdiyyə sənədidir. Qiymət 55 min manatdır, aylıq ödəniş 700 manatdır. Evlə bağlı əlavə nəsə sual olarsa aşağıda qeyd olan nömrəmizdə əlaqə saxlayıb gəlib evə yerindəcə baxa bilərsiniz.